Salam, hər vaxtınız xeyir olsun. Siz Qurdbasar 05 kanalına baxırsınız. Niyə görə 05? Ona görə ki, biz Dağıstandayıq. Qurdbasar 05, Valkadavı 05. Bugünkü verilişi aparacağım Azərbaycan dilində. Tam yaxşı dili bilməsəm də, ancaq fikrimi sizə inanıram ki, çatdıra bilərəm. Mənə Azərbaycandan çox yazırlar, çox adamlar yazırlar WhatsApp'a. Sonra biləndən sonra ki, mən Azərbaycan dilində danışıram, xahiş edirlər ki, Azərbaycan dilində bir dənə veriliş çıxartım. Друзья, сегодняшний ролик я посвящаю жителям Республики Азербайджан, потому что очень многие люди звонят мне с Азербайджана. Потом, когда они понимают, что я говорю на азербайджанском языке, то просят, чтобы я снял и на их родном языке, потому что многие, те, кто смотрят канал, не знают русского языка. Так что, ребята, прошу прощения, сегодняшний ролик именно для Азербайджана и на азербайджанском языке, и для тех, кто понимает азербайджанский язык. Кардашлар, бабу ит Ахилесин оғлуды. Биленлер билир Ахилес кимдисе, Ахилес Суперлиганын чемпионуды, Балканский пиратын оғлуды. Бу итин ады Бубуды. 40'a yakın dövüşleri var bunun. Çeçenistan'ın çempiyonu olup küley de başladı. Sesim olabilir biraz pis çıksın. Bu gancık it Goric'in kızıdır. Goric kim görürse benim kanalımda 105 kiloluk büyük nataraz itti. Yani ki bunları ben birbirinin yanında niye bağlamışam, ona göre ki bugün sabah bu Bagira'dı, kim tanımırsa tanısın. Bu it, bu it Bagira'dı. Bugün sabah bunları Allah'ın kümeliyle cütleştireceğim. 2 aydan sonra çok ela bir tipli küçükler alınacak buradan. Yani ki köyne tipler kim sevirse, kim temizlik saxlamaq istəyirsə itlərin arasında, yəni qarışıqsız, bu itlərdən hələ küçüklər çıxacaq. Biraz hər ikisi də tüklüdür, yəni ki çox tükü yoxdur. Kafkaski avçarkalardakı kimi tük yoxdur bunlarda, ancaq biraz qruba şorslu itlərdir bunlar, hər ikisi. Bu, ay bu, Bob, ma. Bob, mən sizə deyim, hündürlüyü 92-91 santıdır, çok büyük nataraz itti. Sümüklerine bakın onun eyniliğine. Çok nataraz, çok eyni sümüğü var. Yani ki çekisi de 90'a yakındı. Çok büyük, çok moşunu itti. Köhne tipli, köhne tipli. Hem de Bagira'da çok büyük itti. 84. 85 santı hündürlüğü var. Sinəsinin eyniliğine bakın, sümüklere bakın, fikir verin dişlerine. Bu bunun da bütün dişleri yerindedir. 7 yaşı var. Çok adamlar deyir ki mənə bu il bırak bunu Dağıstan çempionatına. Ancak mən onu bırakmak istemiyorum. Öz sözünü ucu deyip dəfələrlə, yani ki tezdenden meydana çıkmağı əhəmiyyəti mən görmürəm. Kardeşler, mən pitomnikimdə 20'ye yakın itler var. Yay vaxtı çox itleri dağı göndərirəm. Azərbaycana da çox itler mən pitomnikimdən gedib Lənkərandan tutmuş Bakıya, Gəncəyə çox yerlərə itlər gedib və bundan sonra da gedəcəklər.
telefon nömrəmi saxlayacağam. Komentarilarda WhatsApp həmişə işləyir. Yazın, maraqlanın. Nə lazımdır, bütün suallara cavab verəcəm. Baxın, Bagira durdu ayağa. Hündürlüyünü özünüz görürsünüz. Hündür, eyni sümüli itdi, çox moşunu. Keçən il 13 dənə bala vermişdi. 13-dən 10-u hamısı xarici getdi. Bu ikinci dəfə mən onu vururam ərkək itə. İnanıram ki, bu dəfə daha güclü, daha moşlu küçüklər alınacaq. Kimə nə maraqlıdırsa yazın komentarilarda. Azərbaycan dilində de yaza bilərsiniz. Oxuya da bilirəm Azərbaycan dilində, yaza da bilirəm. Çox adamlar indi deyəcək ki, arkadaş bu həmişə rus dilində danışırdı, danışırdı. Nə oldu buna birdən belə Azərbaycan dilinə keçdi? Yenə təkrar edirəm, pitomnikdə 20-yə yaxın itlər var. Yəni ki, hər itin öz qiyməti var. Hər itin öz alıcısı var. Küçüklərdən tutmuş böyük itlərə kimi liboy it satıla bilər. Fikir verirsinizsə, bunu 2 dənə aşeynik, 2 dənə karabin, çox eyni, çox qalın zəncir. Baba, Bagira hələ hazır deyil. İnanırım ki, sabah o büsü günüzü hazır olacaq. Ancaq bu erkək it hiss edir ki, qancıq bugün sabah hazır olunacaq. Çox agresiv itdi. Bob adamları, başqa adamları yaxın buraxmır. Hər halda çox itlər, meydan itləri. Adamlarla işi yoxdur. Adamı görəndə oynayırlar özgə adamlarla da. Yaxın buraxırlar. Ancaq bu it isə heç bir adamı yaxın buraxmır. Nəinki yaxın, bunun yanından keçəndə qorxurlar. Bu iti mən neçə dəfə çəkmişəm, videolarda var. Orada rus dilində danışmışam. Gözlərinə baxın, gözlərinə baxın. Gözlərinə baxanda adamı vahimə tutur. Həm də yazarsınız, çoxdan da Azərbaycan dilində danışmıram. Danışıram mən arada. Belə pastayını danışmıram. Ona görə az-az bəz-bəz sözlər yaddan çıxır. Komentarlarda yazın. Bəlkə nəsə düz demirəm. Bəlkə nəsə düz eləmirəm. Bütün sual cavabları komentarlarda yaza bilərsiniz. Qardaşlar, çox adamlar kanalıma hələ belə baxır. Podpiska olunmayıb. Ancaq Azərbaycandan böyük kümək olar, böyük kümək. Kanalıma abunə olun, komentarlarda yazın. Bundan sonra tez-tez bu videoya baxsalar, yaxşı baxsalar, yəni ki, Azərbaycanda. İnanıram ki, tez-tez bu videoları Azərbaycan dilində çəkəcəm. Yəni ki, Azərbaycan dilində çəkəndə çox başqa respublikalarda baxırlar. Yəni ki, oxşar sözlər çox var. Həm Türkiyədə, həm Özbəkistanda, Qazaxıstanda, çox yerlərdə türk dilində danışan ölkələrdə, respublikalarda baxacaqlar. Oradan da tez-tez zəng vururlar, maraqlanırlar küçüklərlə. Mənim küçüklərim həm Özbəkistana, həm Tacikistana, çox yerlərə. Avropadan tutmuş Aziya kimi bütün respublikalara dağılıblar.
inanırım ki video size beğener. Beğense de yazın komentarlarda, beğenmese de yazın komentarlar. Yani ki işimi bileyim, bundan sonra ne inemeye lazımdısa Allah'ın kümeliyle birlikte ilerik. Kardeşler, sağolaşırım sizinle. Yadınızda saklayın, kanalımın adı Valkadavı 05, yani ki Kurtbasar 05. Sağ olun, salamat olun.